Rusya Elmlər Akademiyasının mütəxəssislərinin iştirakı ilə koronavirus infeksiyasının müalicəsində istifadə edilə bilən 3 vaksin hazırlanır. Bu barədə Rusya Elmlər Akademiyasının vitse-prezidenti Tibbi Bioloji Elmlər Bölməsinin rəhbəri akademik Vladimir Çexonin məlumat verib. Onun sözlərinə görə Mikhail Lomonosov adına Moskva Dövlət Universitetinin biologiya fakültəsində COVID-19-a qarşı çox valentli vaksinin prototipi işlənir. Həmçinin Şemyakin və Avçanikov adına bioorqanik kimya institutunda koronavirus zülallarının rekombinant fraqmentlərindən istifadə olunmuş, virusa bənzər hissəciklər əsasında COVID-19-a qarşı müasir yüksək texnologiyalı vaksin hazırlanır. Vitse-prezident qeyd edib ki, Vavilov adına Ümumi Genetika İnstitutunda hazırlanan vaksin öz səthi üzərində koronavirusun 3 zülalını saxlayır. Bu isə eyni zamanda çoxvalentli vaksin yaratmağa kömək edəcək. Nigar Abbasova, Araz Vəlili, 2 Sahil TV.